Azərbaycanda koronavirus infeksiyasına 103 yeni yoluxma faktı qeydə alınıb. 221 nəfər müalicə olunaraq sağalıb və evə buraxılıb. Nazirlər Kabineti yanında operativ qərargahdan bir qaza verilən məlumata görə analiz nümunələri müsbət çıxan 4 nəfər vəfat edib. İndiyə də ölkədə ümumilikdə 34.018 nəfərin koronavirus infeksiyasına yoluxması faktı müəyyən edilir. Onlardan 31.490 nəfər müalicə olunaraq sağalıb, 504 nəfər vəfat edib. 2024 nəfərin xüsusi rejimli xəstəxanalarda müalicəsi davam etdirilir. Son sutka ərzində yeni yoluxma hallarının müəyyənləşdirilməsi ilə əlaqədar 7.969, bu günə qədər isə ümumilikdə 820.002 test icra olunub.